Eşkimin güneşli yollarında sən, qoymaram görəsən nə duman, nə çən. Uzadır ömrümü səninlə keçən, hər şirin dəqiqə, hər saat, hər an. Sən mənə inan. Döysə də bu yolda boran, qar məni, yaşadar etibar, düzül qar mənim. Təbiyyət yaradıb əzmikar məni, qoymaram dayana yolumda hicran. Sən mənə inan. Bir oğlun baxışın dünyaya dəyər, bir anlıq həsrətin qəddimə əyər, bir tük əski olsa başından əyər, mən özüm olaram dərdinə yanan. Sən mənə inan. Bülbülün olaram yaşıl bağ olsan, qartalın olaram qarlı dağ olsan, bir can gözümdən sən uzaq olsan, mənə zülmət olar işıqlı cəhan. Sən mənə inan. Cavanlıq bir zaman dolacaq yaşa, ömür kervanını çəkəcək başa, bir gün köçəndə də səninlə qoşa, köçüb gedəcəyik qoca dünyadan. Sən mənə inan. Ey vətən qoynuna gəldim bir kərə, gərək eşidilə harayım nərə. Biraz dəli yaşayamaram, tufansız küləksiz yaşayamaram.